Bir neçə müddət bundan əvvəl, təxminən bir iki ay var mı Elçin? Yox. Evinin yanması. Hə? 3 ay olar. 44 gün bundan qabaq Elçinin evi yandı. Elçinin iki balası, hə, o iki balası, xanımı, qaynanası bu evin içində yanaraq diri-diri yandılar. Allah rəhmət eləsin. Allah rəhmət hamısı eləsin. Elçinim, dünən mən əlaqə saxladım və Elçin Bakıda yenə də mən təşəkkürümü bildirirəm dəyərli insanlara, İsfəndiyar bəyə minnətdarlığımı bildirirəm. Həm işi ilə, həm də daimi mənzillə təmin elədi Elçini. Və elə günü bugün zəng eləyəcəyik, danışacaq. Elçin, toparla özünü, toparla. Uşaqlar, alın ekrandan. Tamam. Elçin, keç otur, keç otur. Gəl bura Elçin, gəl bura. Gəl bura Elçin. Yo, oturacaq. Elçin, gəl otur. Hələ hamı burada nəyinsə davasını eləyir. Dava o zaman olar ki, insan sağlam bir şey qurur. Nəyinsə mübarizəsi o zaman olar ki, insan sağlam bir mühit yaradır və sağlam mühitdən. Hətta mən dəfələrlə görmüşəm ki, burada saf, təmiz, sağlam cütlüklər olub ki, adi vətəndaşlar zəhv vurub onlara hər şey veriblər. Çünki təmizliklərinə görə, paklıqlarına görə, bir-birlərinə olan münasibətlərinə görə. Natəmizlik heç bir zaman insanlar tərəfindən qəbul edilməz. Elçinin heç kimi qalmadı. Elçinin, baxın, görün, insan bir günün içərisində nələrini itirib, kimlərini itirib. 17 illik ailəsini əli ilə, dişi ilə, dırnağı ilə, zülümlə yığdığı, qurduğu evini, eşiyini, əziyyət çəkib böyütdüyü balalarını və bizimlə sən ailəsi xahiş elədi İsfəndiyar müəllimlə. İsfəndiyar müəllim dedi, ömrünün sonuna qədər yaşaya biləcəyi bir ünvan, çalışacağı bir məkan verir. Mən təşəkkürümü bildirirəm. Bax, Elçinə düşür. Elçinə düşür. Əslində, hamıya düşür. Hamısına düşür. Hamısının bir... mən onun yerinə sizdən üzr istəyirəm, Kübra xanım. Yəni, yox. Güzel, xeyr. O mənə dizini yerə qoyub üzr istəyəcək. Onu da elətdirəcəm. Canı çıxacaq, gələcək millətin qabağına dizini yerə qoyacaq. Siz eləməsəz, mən 102-yə zəng eləyəcəm. Səbirli olun, xahiş edin. Mən səbirliyəm. Zaten dünəndən o qıza görə mən özümdə deyiləm. Və Elçini, Elçin, toparla özünü qardaş, toparla. Elçin. Elçin, özünə gəl, qardaş. Gəl, onu dəstək olun. Bağlanmışdım, 17 yedə alə idi. Ümidim olar idi. Heç kimi yox idi mənim. Nə ata... Bu qədər yox da, bu qədər yox da.
bizə görmüşdü də. Neçə ilin müəllimi atası belə ortalığa çıxmadı. Qardaş da müəllimdir İskəndər. Bir tərəfdə Farizin atası müəllimlik eləyir, 40 ildir müəllimlik eləyir. Getmişəm dallarıcan, məni qapıdan qaytarıblar. Qapılarında kimi getmişəm. Və bu qədər ağır itki vermiş bir insana yad bir insan. Yad bir insan sığınacaq verir, yaşamaq üçün məkan verir, iş verir. Siz oradan nə söylədiniz? Hələ biz bilmirik o bizim uşaqdır yoxsa oradan bizim ayıb deyil. Bibi oğlu üçün mənə qapıdan deyir, bir də sən axırıncı dəfə görüm burada mənə deyir. Hələ bizdən soruşur ki, o iki uşaq da orada dünyasını dəyişib. Utanmırsınız siz. Ayıb olsun sizə. Bütün Azərbaycan ağladı elçinin dərdinə, hələ də ağlayır. Sizə ayıb deyil. Siz necə baş gəzdirirsiniz o kənddə? Valla, insan bir əxlaqsızlıq hərəkət eləyə bilər, o özünə eləyir. Amma elə mənəviyyatsızlıq var ki, əxlaqsızlıqdan da betərdir. İnanın, elə mənəviyyatsız hərəkət, elə ucuz hərəkətlər var ki, o bəzi məqamlar var, indi mən anlayacağım, hansısa nəyinsə müqabilində atdığın addımdan belə betərdir. Yenə bilirsən ki, atdığın o addım özünə ziyan eləyir. Amma sizin düşüncələriniz onun da altındadır. Vallahi onun da altındadır. Yəni, bu insana yadlar kömək eləyir, amma siz deyirsiniz ki, aa, uşaqlar da oldu olublar. Atası hələ bilmir yaxın, nətər deyək, nə olsun, nə olmasın. Siz nə danışırsınız? Siz kimə dərs keçirsiniz? Yazıqdır o şagirdlər. Həqiqətən, mənim ürəyim ağrıyır sizin dərs verdiyiniz şagirdlərə. Heyf ki, sizin o familiyazı daşıram, adınızı daşıram. Heyf, çox heyf. Həqiqətən də heyf. Heyf. Bundan sonra Elçin, öz həyatın olmalıdır. Keçmişə keçmiş deyəcəksən, gələcəyə baxacaqsan. Ayaq üstə dayanmağın lazımdır. Ağırdır, çətindir, bilirəm. Amma bu da sənin alın yazın idi. Sizə çox təşəkkür edəm. Allah canınızı sağ eləsin. Bu 44 günlük müharibədə nə qədər şəhid verdik. O ailələrə hamımız... Necə olsa, bircə ağzım o ki, bircə dəfə sizi görüm. Sö, başqa heçinə. Bircə dəfə görüm sizi. Nəsə olsa, nəsə olsun, ağzımı tapşırmışam günə. Uşaqların yanında olun mən. Uşaqların yanında. Nətər olur uşaqların yanında. Bircə dəfə sizi görüm. Sizi deyib gəlmişəm bizim nəsə. Mən başqa heçinə yoxdur. Sənin o birisi gözündə görmür yoxsa? Kime deyim bu derdimi?
həmmə